Sizə biz də bir neçə məsələlər haqqında danışacağıq, amma bu danışmaqlarımıza yanaşı, sizə də bir dəfə görsəz, həmin sujətdə nələr olacaq, bu isə kifayət edəcək. Özü çox maraqlı məqamdır. Demək, Hindistanda 8 yaşlı qız... Heydərabad şəhərində, bəli, rekorda imza atıb. Neyiniyib? O, yəqin görmüsən də, piltələri belə-belə qırırlar. 8 yaşında? Bəli, müəyyən saat var, müddət var, o müddətdə bilməm neçə piltə qırır. Burada deyiblər, uşaqda fərasətə bax. Bəli, özü qız uşaqdır. Qız uşaq, 8 yaşında olasan, piltələri qırasan, gör, indi o gələcəkdə başqa nələri qıracaq, hansı fərasətləri ilə seçiləcək. Təsəvvürəm, onun həyat yollaşıq. Yazıq həyat yollaşıq. O ki, qaldı ikinci izləyəcəyimiz maraqlı məqama, bu Misirdə baş verən. Misirdə heyvanları da mumiyalıyırlar. Gelib çıxıblar, hətta heyvanlar mumiyalanması dərəcəsində. Baxaq! Hindistanın Heydərabad şəhərinin sakini Sahuda 2 dünya rekorduna imza atıb. 8 yaşlı qız keramik piltələr qırmaq və origami düzətmək üzrə rekordçu olub. Sahuda 20 dəqiqə ərzində bir əllə 350 keramik piltə qırıb, 1 saat ərzində 202 ədəd origami düzəldib. Sahudanın döyüş sənəti məşqçisi Aşvini Anand tələbəsinin imkanlarını yüksək qiymətləndirir. Mən Sahudanı dünya çempionatlarına hazırlayıram və o mənim tələbələrim arasında ən istedadlısıdır. Mən onda olan əzimkarlığı görürəm. Gələcək böyük inamla baxan bu qızcığaz əldə etdiyi nəticələrdə kifayətlənmir, daim öz üzərində işləyir. Misirdə keçən il tapılmış mumiyalanmış heyvanlar nümayiş olunur. Söhbət arxeologların 2018-ci ildə Sakkarada Djoser piramidasındakı nekropoldə aşkar etdiyi mumiyalanmış heyvanlardan gedir. Yüzlərlə artefakt, əsasən maskalar, heykəllər və mumiyalanmış pişik, timsah, kobra, quşların yer aldığı sərgi paytaxt Qahirənin 30 kilometrliyində yerləşir. Onların arasında şir mumiyalarının da olduğu ehtimal edilir. Lakin bu ehtimalın sübutu üçün əlavə araşdırmalar aparılmalıdır. Pişik mumiyalar geniş yayılmış olsa da, mumiyalanmış şirlər nadir hadisədir. Misirin Əntiq Əşyalar üzrə Ali Şurasının baş katibi Mustafa Vəziri tapıntıların əhəmiyyətinə danışıb. Bu məzar deyil, mumiyalanmış quşlar, heyvanlar və heykəllərin gizli saxlanıldığı yerdir. Yüzlərlə tapıntı içərisində ən mühümü skarabey böcəyidir. Bu, dünyada ən böyük skarabeydir. Qədim Misirin paytaxtı Memfisdə yerləşən Sakkara nekropoli UNESCO-nun mədəni irs siyahısına daxil edilir.